Sizlərə 2 mərtəbə 3 otaq gözəl bir dənə həyət evi gəlmişəm təqdimata. Prosta həyəti yoxdur, amma mini evdir də, mini villa. Hər vaxtınız xeyirli olsun xanımlar və bəylər. Xırdalan şəhərində 7 nömrəli məktəbə yaxın bir ərazidə, Uğur Marketin yaxın bir ərazidə dəyərli izləyicilərimiz. Marşrut isə 150 metrə piyada məsafə. Əsas giriş hissəsindən təqdimata başlayaq. Bax belə giriş hissəsi var. Yerlər sisi döşəmədir. Burada yerləşir sanitar qovşağı, gördüyünüz kimi bütün aksesuarlar quraşdırılıb tam qaydasındadır. Burada isə yerləşir bizim mətbəximiz, əşyasız satılır. Burada isə yerləşir bizim gözəl, səliqəli qonaq otağımız, öz pəncərəsi var, müstəqil, yəni ev işıqlıdır. Burada da belə pilləkən altı şkaf var. Yəni artıq əşyalarınızı yığa bilərsiniz. Qalxaq bir dənə ikinci mərtəbə ilə tanış olaq. Bu belə qəşəng səliqəli dəhliz hissəsi var. Sistemi kombidir. Burada da yerləşir eyvanıdır. Çıxmağa ehtiyac yoxdur, veşit soxdur. Yəni ikinci mərtəbədə eyvanı var. İkinci mərtəbədə 2 dənə yataq otağı var. Burada yerləşir uşaq yataq otağı. Tam təmirlidir xanımlar və bəylər. Xırdalan şəhərində yerləşir. Əsas yataq otağı da burada yerləşir. Bir dənə oradan zəhmət olmasa göstər. Səliqəli genişdir. Prosta işıqlanma bir dənə zəifdir. Sadəcə olaraq, amma belə işıqlı evdir. Öz pəncərəsi müstəqil. Heç bir bina, heç bir ev kəsmir. Start qiymət xanımlar və bəylər 63 min manatdır. Avtobus dayanacağına yaxın bir ərazidə, məktəbə yaxın bir ərazidə xanımlar və bəylər, kimə maraqlı səhifədə nömrə var. Əlaqə saxlaya bilərsiniz. Sağollaşıram. Hər birinizdən sağ olun. Səhifəni takip eləməyi unutmayın.